Deputatların maaşı nə qədərdir? Lütfən rəqəmləri deyin. İlman bəy desin, Sevinçxan bilirsinizsə siz deyin, mən bilmirəm. Və ilin sonu gəlir deyir tamaşaçımız, Fikrət adlı tamaşaçımız yazır. İlin sonunda da böyük məbləğdə vəsait alacaqlar deputatlar. O baxımdan da onların hal-hazır bu problemlərdən belə ürəklə danışması anlaşılandı. Maaşınız nə qədərdir? Bilirsiniz, mən sizə bir şey söyleyeyim. Rəqəm istəyirlər sizdən. Yox, mən deyim də rəqəm söyləyeyim. Azərbaycanın ki deputatın maaşını ödəmək istəyirlər. Bir dana qazdaş Türkiyədəkini öyrənsinlər. Bir dana MDB ölkələrindəkini öyrənsinlər. Yox, sirri deyil ki, yox, Google'da axtarsa tapa da bilərik. Burada problem yox. Yəni öyrənsinlər, özür sizin tapdığınız var. Tapdığınız rəqəmi olduğu kimi deyəcəksiniz. Yadınızda saxlayın, bizim maaşımızdan hansı səviyyədə tutum var? Onu demeyeceksiniz. Ama komissiya meseleleri de var. Hanım siz onu diyeceksiniz ki bizim yani. Ne, ya siz de gross ve net maaşı deyin bitsin. Elavelerden ne var? Hesab edelim ki ümumiyyətlə sivil dünyada belə sualın verilməsi verən insana çok pis baxırlar. Avropanı gəzmişsiniz de. Avropada kime desin ki maaşın ne kadardır? O senden söhbətə getməz. Dövlət ve hükümet qulluqçularına ait deyil bu. Biznesə aiddir. Siz bizim vergimizle maaş alırsınız. Səhərin axşama kimi oturup internetin qabağında bir dənə yazsın həmin rəqəmi çıxar, amma tapmaq istəmir. O hansı niyyətdə sual verdiyin mən yaxşı bilirəm. Demək istəyirəm. Yəni burada əgər dövlət, çünki mən bilmədim nəyə görə belə israrlı şəkildə bir kampaniya şəkildə niyə soruşmursan deyə soruşulur. İnternetdə versin tapacaq. Biz niyə bunu deməkdən çəkinirik ki? Bu halal maaşınız deyilmi sizin? Mən sizə bir şey söyləyeyim. Bəy, halal maaşınızdır, seçilmisiniz. Siz nə qədər maaş alırsınız Sevinç xanım? Mən jurnalistəm. Mən dövlət büdcəsindən maliyyələşmirəm. Mən nə qədər alırsınız? Mən maaş almıram, qonorar alıram. Bir ikincisi, mən xalqın vergisi və İlman bəy, mən xalqın vergisi ilə xalqın tamam fərqli məsələdir. Dövlət Siz milleti təmsil edirsiniz. Mən millet vəkili deyiləm. Bu qədər mi çətin şeydir? Mən millet vəkili sizdən xahiş edirəm ki, bir dənə deyim maaşınız nə qədərdir? Bu mən xahiş edirəm. Siz niyə mənə bunu xahiş eləməzsiniz? Sizin mənim qarşınızda. Jurnalist dövlət büdcəsindən maaş almır. Siz dövlət büdcəsindən maaş alırsınız. Mən xalq qəzetində işləmirəm amma. Yəni bilirsiniz niyə demirsiniz Xan xanım? Fərq budur. Çünki onun maaşı ilə başqa bir jurnalistin maaşı arasında fərq ola bilər. O da istəmir ki, o bizlər desin ki, Sevinç xanım bizdən az maaş alır. Lap yaxşı. Bu onların işidir. Deyil. Mənə heç bu dövlət büdcəsindən nə vaxt siz parlamentdə nə vaxt jurnalistlərə ayrıca bax sizin müxalif partiya sizin nümayəndəsi olaraq, həm də vəzifəli şəxs partiyada. Siz aylıq gəlir. Yenə deyirəm, mən dövlət büdcəsindən maliyyələşmirəm. Ay ki, müxalifəsi açıq olun da cəmiyyətə deyin. Ay ki, mən aydan aya fərqli olur. Mən konsaltinqlə məşğulam. Ay olur 2000 olur, ay olur 3000 olur, ay olur 4000 olur, ay olur 1500 olur. Mən konsaltinqlə məşğulam. Maksimum olanda nə qədər olur? 3000-3500 arası maksimum. Sizdən bir az çox biz alırıq. Bəli, mən hətta sizi müdafiə eləmək istəyirdim. İndi fikrimi dəyişdim. Fikrimi dəyişdim. Gürcüstanda da bizdən çoxdur. MDB ölkələrində də deputatların maaşı çoxdur. Natiq bəylə mənim və sizin aramızdakı fərq odur ki, biz bir masa arxasında əyləşsək də söhbət səmimilikdən gedir. Yox, bu səmimilik deyil. Siz dövlət bizim biz işləyirik, vergi veririk, siz maaş alırsınız. Halal xoşunuz. Yox, başa düşmür. Siz dövlət və hökumət qulluqçularının... Dövlətdən sonra vergi verənlərdən biri millət vəkilləridir. Başa düşdüm da, dövlətdən də pul alırsınız, o pulun bir hissəsini geri verirsiniz də. Başqa şey, sizin qazancınız ancaq o ola bilər ki, mühazirə deyə bilərsiniz, kitab yaza bilərsiniz, dərs deyə bilərsiniz. Qonorarınız ola bilər. Yəni bunlardan qazanc ola bilər. Hətta bu qanunla qadağan deyil. Sizin bir dənə kommersiya ilə məşğul olmaq qadağanız var. O da sizin həmkarlarınızın 98% buna əməl eləmir. O heç. Onu qoyduq qırağa. Kommersiya ilə məşğul ola bilməzsiniz. Qalan fəaliyyət növləri ilə məşğul olub pul da qazana bilərsiniz. Mən biraz deyildiyi kimi deməyiz ya, biraz yumuşaq şəkildə deyəcəyim. Bəzən elə mənasız suallar verirlər ki, hətta ən ağıllı filosoflar belə o sualın qarşısında aciz qalırlar. Başa düşürəm. İndi insanları bir sizlə maraqlandırır. Deputatın maaşı nə qədər? Ya insanları bir sizlə maraqlandırır. Deputatın maaşını bilmək istəyirsən, bir dənə gir internetdən gör və yaxud da ki, qonşu ölkələri də gör, Türkiyəni də yoxladı. Biz nəyə görə biz Başqarabağdan və yaxud da Ermənistanla münasibətlərdən danışan yerdə o sual verilsəydi, bəlkə heç mən də oxumazdım. Amma indi baxıram ki, israrlı şəkildə biz büdcədən danışanda, ödənişlərdən danışanda, uşaq pulundan danışanda soruşurlarsa bunu və yenə də eyni zamanda... Burada mənim bir kriteriyam var, bircə kriteriyam var. Seçiləcəklərsə, seçkilərdə qalib gələcək deputatların maaşı daha yüksək olmalıdır. Burada heç bir problem yox. Əsas məsələ seçki məsələsidir. Və qonşu ölkələrə nisbətən doğrudan da bizim deputatların maaşı hələ aşağıdır. Gürcüstandan belə aşağıdır. Gürcüstanda daha yüksək.
Yani bazı ülkelerden de aşağıdır. Rusya'dan da aşağıdır, Türkiye'den de aşağıdır. Söhbet ondan gitmiyor. Söhbet insanları gıcık eleyen nedir? İnsanları gıcık eleyen odur ki. Yani burada Allah şirketini istifade edemeyin de siz hamının adını niye danışırsınız? Yazanlarınızı yaptır. İnsanlar var. Biz insanlar deyirəm de öyle değil. Adını deyin bir filan kəs müəllim deyin. Bütün insanlar deyin. Bütün insanlar demedim. Deyirəm insanları. Nənara, yazan insanlar. Valla insanlar yazan. Yazan insanları narahat eləyən məsələ nədir? Onların öz güzəranına baxıb biraz gıcık olur. Ben size bir şey, ben size bir tane fark söyleyeyim. Budur, bəs insanları gıcık edeyim. Ben size bir fark söyleyeyim. Ben bir xırda bir usta işi lazım idi. Ben ustanın taxması için 10 yoxsa 15 gün gözlədim. Bilirsin niyə görə? Hamısının işi var idi. İlman mən bizi bir hafta gözlədim. Elimde işim var, onu kurtarım. İşleyen insanlar var. Elinden işi gələn, bacaran, tembel olmayan insanlar var. Onlar güzel aransa. Deyirsiniz, bacarıqlı insanın her zaman işi var. Her zaman işi var. Her zaman işi var. Onlar da var. Gece gündüz kompüterinde oturup, filan kəsin maaşına qədərdi, filan kəs nə qədər alır, filan kəs nə... Ged işinlə məşğul ol, gözünlə məşğul ol. Bu dəqiqə zəhmətdən qorxmayan insanlar üçün işləmə daha asan.